Hörmətli kanal bir izləyiciləri, biz hal-hazırda Zabrat yoluna şəhərə gedən istiqamətdə Sadıcı körpüsünə çatan yerdə ağır yol qəzası baş vermişdir. Belədir ki, avtobus 01 BM 698 Isuzu avtobusu təmir yolda təmir işi görən mikro belə deyək maşına çırpılmışdır. Sürüb hey yarısını. Gel orada bacağı. Bunu çəkəməcəm. Valla zəngirində skor ya. Mənim işim nədir? Mən televiziyada işləyirəm. Mənim işim qo zəngirim. Murad mən də zəngirim. Problem yox. Alo, salam Mələkçi xanım. Zabrat yolunda deməli avtobus dəyifdi. Bura təcili təbii yardım. Bir nəfərin ayağı kəsilibdir. Ha, körpünün yanı, körpünün yanı. Ha, avto, bəli, avto qəza, ayağı yoxdur adamın birinin, ayağı kəsir. Oldu, sağ ol. Oldu. Gör skora bax, 7 saat zəng elədim. Mən zəng elədim yenə, bir dənə zəng elədim. Boş maşın kimdə var? Boş maşın! Qıraqdan, qıraqdan keçin, qıraqdan keçin! Hörmətli dostlar, qəzadan bir xeyrət keçməsinə baxmayaraq, dəfələrlə təcili tibbi yardım maşına zəng vursalar da hələ ki hadisə yerinə nə tibbi yardım maşını, nə də ki postpatrul əməkdaşları cəlb olunmayıb. Bir nəfərin, xatırladaq ki, bir nəfərin ayağı kökündən kəsilibdir, yəni hissədən kəsilibdir və başqa da xəsarət alanlar var. Bir nəfər boş maşın var mı? Baba, baba, nə oluyor ki boş? Qardaş, boşsan. Bir nəfər nə yəni kəsir, qolu balis yaparaq. Dost, bir nəfər nə yəni kəsir, qolu aparmaq lazımdır balisiyə. Təcili yardıma cəhətimiz gəlməyir. Hörmətli dostlar, bax gördüyünüz kimi bir neçə maşına yaxınlaşdıq ki, bir nəfər ağır xəsarət alıb və təcili yardım gəlməyib və bir nəfər də saxlamır. Hamısı çıxıb gedir. Boş maşından bir boş maşın kimdə var? Bir nəfər ağır kəsilib xəstəxana aparmaq lazımdır. Ay,
Deməli, səhərdən bir neçə adama müraciət edirik ki, yoldan keçən maşınlara bir nəfərin ayağı kəsilib, onu xəstəxana aparmaq lazımdır. Heç kim yaxın durmur. Üzərindən 20 dəqiqə keçməyə də baxmayaraq, vardasa biz 10 dəqiqədən 6 dəqiqədir efirdəyik və hadisa da 15-20 dəqiqə bundan qabaq başlayırdı. Lakin əraziyə təcili tibbi yardım maşını gəlməyib. Burada saxla, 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 yolu saxla, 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 sən sür, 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 sürün, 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 boşaldım, boşaldım. Qardaş, bu tərəfə, bu tərəfə, bu tərəfə. Davay, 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 davay. Hə, təcili tibbi yardım maşını indi gəldi. Alo. Buradan yana 1 kilometr hələ qalır, çox bir şey indi gəlir. Ayağını nətirə sormasa düzəldir. Ayağını nətirə düzəldir, o ayağını belə çəkin. Bunu aparın. Var mı yer? Bunu aparın. Gel, gel. Aç, aç, aç. Bakan yok. Gözde gözde. Bir geldi, skorun biri de geldi. Gel, gel, gel. Hanım gelin, gelin. Sağ ol. Gel, gel. Başka kim var? Hadisə zamanı 3 nəfər xəsarət alıbdır, 1 nəfərin ayağı demək olar ki, qopubdur. Bir dənə xanımın ayağında problem var və bir bəyin başı partlayıbdır. Ayaq
kimin maşınını götürsün lan bunu? O bir skorda gəlir, gözlüyün. Kəs al bura, bir nəvə xəstə bak, gəl. Xala, gəl otur. Gəl otur, gəl, gəl. Zəncələ deyə Orada yoktu. Evet yoktu. Gördüğünüz gibi yol polis emektaşları hadise yerleri satır. Hadiseden 20 dakika 25 dakika təcili yardım satır. Çünkü biz hadiseni gəlib görənə kimi, çəkənə kimi müəyyən zaman keçmiş üstündən. Dönün görək, dönün. Siz sürün, siz sürün, davam edin, davam edin, davam edin. Təcili yardım çıxa bilmir, davam edin. Davam, davam, davam edin, davam edin. Geriyə ver, geriyə ver. Ver, ver, geriye ver. Xəstəxanada biz davam edəcəyik yayımızı. Biz izlədiyinizə görə hər birinizə təşəkkür edirik. Hadisənin üzərindən belə deyək, 20 dəqiqə, 25 dəqiqə zaman keçməyinə baxmayaraq, hələ pək edin ki, 20-yarım saat vaxt keçməyinə baxmayaraq, əraziyə təcili tibbi yardım briqadası yeni cəlb olunur və hal-hazırda gəlməyə davam edirlər. Hatırladaq ki, bu gördüyümüz avtobus yolun qırağında inşaat işi aparan belə deyək, Mercedes markalı Ford markalı maşına dəymiş. Nəticədə
bir ağır xəsarət, digər isə kəllə, beyin və digər xəsarət alanlar var, burnu qanayan, ayağında problem yaranan vətəndaşlar var. Xatırladam ki, bura Zabrat istiqamətdən Samucu körpüsünə gedən yoldur və səhər saatlarında 20-25 dəqiqə bundan öncə burada ağır nəqliyyat hadisəsi baş vermişdir.